Salam əziz izləyicilərimiz, sizlərlə Fes Tədris Mərkəzinin Rus dili müəlliməsi Ahabəli Lamiyədir. Bugün sizlərlə mətn üzərindən Rus dilində danışıq qaydalarının ən asan üsullarını öyrənəcəyik. Bunu hər dərs, hər videoda, deməli, hər cümlədən sözləri götürərək o sözlərin hansı nitq hissəsinə aid olduğunu, hansı cümlədə işlənə biləcəklərini, hansı qaydalarla bilirsiniz ki, rus dilində isimlər, sifətlər, sonra bəzi saylar, onlar roda, çisloya, padeja görə dəyişir. Yəni, şəxsə, üzr istəyirəm, cinsə, kəmiyyətə və hala görə dəyişirlər. Onların hamısına tək-tək baxacaq. Deməli, başlayırıq ilk olaraq, ilk cümlədən. Никто из нас не застрахован от болезней. Поэтому время от времени всем людям приходится посещать аптеки, чтобы купить лекарства для себя и своих близких. İlk olaraq nəyə diqqət eləməliyik? Baxın, burada никто из нас. Никто из нас, никто burada deməli inkar əvəzliyidir. Heç kim, heç kəs deməkdir. Nas isə şəxs əvəzliyinin hallanmış formasıdır. Nas olub ilk olaraq mı, yəni biz, bizdən heç kəs isə iz nas olacaq, bizdən, iz nas. Yaxşı, əgər nas mı deməli əvəzliyinin hallanmış formasıdırsa, bəs burada ortada olan iz hansı mənaya gəlir və hansı nitq hissəsinə aiddir? Deməli, iz predloqdur, rus dilində predloqlar. Deməli, ismə, sifətə, saya və əvəzliyə aid ola bilirlər. Deməli, predloqlar nədir? Söz önləridir. Ancaq söz önlərini biz qarışdırmayaq. Deməli, biri var sözün kökünə çi yazılan söz önləri, bir də var ayrı yazılan söz önləri. Rus dilində ayrı yazılan söz önlərinə, deməli, predloq deyilir. Görürsünüz, burada neçə dənə, üzr istəyirəm, bu predloq deyil, bunu silək. Aha, burada neçə dənə predloqumuz var? Bəli, bir də var sözün kökünə bitişik olan söz önləri, onlara rus dilində pristavka və yaxud prefiks deyilir. Aha, indi biz baxırıq. Yaxşı, bunun danışığa ən əsas aid olan qaydası nədir? Rus dilində predloqlar sözə bitişik tələffüs olunur. Məsəl üçün, burada yazırıq v, şkolu. Siz bunu belə oxuya bilərsiniz. Ya, paydu, v, şkolu. Ancaq bu səhv bir oxunuş tərzidir. Rus dilində predloqlar, deməli, sözün əvvəlində gəldikdə təbii olaraq onlar, deməli, tələffüsdə bitişi yoxunur. Məsəl üçün, şkolu. Görürsünüz, elə bil ki, şkolu bir yerdə yazılan kimi tələffüs olunur. V şkolu deyə bilməzsiniz. Yəni, deyə bilərsiniz, amma bu artıq sizin dili sonradan mənimsədiyinizi göstərər. Burada da никто из нас demirik. Никто из нас. Из нас elə bil ki, bir dənə söz kimi tələffüz olunacaq. Bizdən heç kəs. Bir də sizə bu никто sözündən bir qayda, kiçik bir qayda demək istəyirəm. Никто inkar əvəzliyidir. Ancaq buna oxşar bir əvəzlik daha var. Некто. Görürsünüz, burada sadəcə ikinci hərif fərqli oldu. Никто. Никто sözündə vurğu O-ya düşəcək. Ancaq Nikta sözündə vurğu Y-yə düşəcək. Vurğu altında olanda kökdən əvvəlki pristavka Y ilə yazılar, vurğusuz isə İ ilə yazılar. Siz deyərsiniz ki, müəllimə, siz çox qayda izah elədiniz. Bəs bunun danışığa aid olan hissəsi nədir? Yaxşı, biz bildik ki, biri var nikto, biri də var nikta. Nikta. Bunlardan, yəni danışıqda biz bunu necə istifadə edə bilərik? Biz üçün nə əhəmiyyət kəsb edir? Təbii ki, bunun mənasında. Siz nikto dedikdə heç kəsi nəzərdə tutursunuz. Ancaq nikta dedikdə kimsə qeyri-məçhul kəs nəzərdə tutulur. Məsəl üçün, dedik ki, никто не пришел ко мне, допустим, на день рождения. Heç kim mənim ad günümə gəlmədi. Amma burada, məsəl üçün, некто sözünü bir cümlədə işlətdikdə, dedik ki, некто постучался в дверь. Kimsə qapını döydü. Yəni, mənaları təbii ki, fərqlidir. İndi bu sizə təbii ki, kitab oxuyanda və yaxud hansısa bir cümləni gördükdə televizorda və yaxud onu səsli olaraq eşitdikdə, siz artıq bilirsiniz ki, некто kimsə deməkdir, qeyri-məçhul kəsdən söhbət gedir, никто isə heç kəs deməkdir.
Prilogu da başa düşdük ki, prilog sözün önündə prilog gəldikdə onu ayrı-ayrıcalıqda tələffüz etməyəcəyik. Onlar bir yerdə yazılacaq. Никто из нас, bizdən heç kəs. Не застрахован, yəni heç kim garanti altında deyil. От болезни xəstəlikdən deməli özünü страховка etməyib. Mən burada oxuduqda siz görürsünüz ot ümumiyyətlə deməli ot dan dən kimi tərcümə olunur. Və tələffüz etdikdə görürsüz mən onu ad болезни. Baxın. Ad болезни. Mən bunu d olaraq, burdakı t-ni d olaraq tələffüz etdim. Niyə? Təbii ki siz bizim əgər kanalımızda fonetika videolarına baxmısınızsa və yaxud mənim digər fonetika videolarıma baxmısınızsa, oradan da bilə bilərsiniz ki, rus dilində belə bir qayda var. İki samit yanaşı gəldikdə onlardan ilki əgər kardırsa, T hərfi bilirsiniz ki, Azərbaycan dilində də kardır, rus dilində də kardır. B samiti də cingiltili olduğu üçün bizim qaydamız artıq burada özünü göstərir. Deməli, kar samitdən sonra cingiltili samit gələrsə, yəni qluxoy kardır, zvonki cingiltilidir. Kar samitdən sonra cingiltili samit gələrsə, T hərfi, yəni kar samit özünün cingiltili qarşılığı kimi tələffüz olunur. T-nin cingiltili qarşılığı nədir? Həm rus dilində, həm Azərbaycan dilində. Təbii ki, D hərfi. Deməli, T hərfi burada D kimi tələffüz olunacaq. От болезни deyə bilməliyik. От болезни. Bunu da silirik. Və digər başqa bir qaydamıza gəlirik. Deməli, ni hərfi var, ni sözü var burada? Yəni, ni ədatı var üzüzdə. Ni ədatı nədir? Rus dilində ni ədatı inkar ədatıdır. Bunun bir də i ilə yazılan var. Ni. Deməli, ni ədatı və ni ədatı? Bunların fərqi nədir? Və əsas bizə danışıqda nə cür lazım ola bilər? Deməli, ni ədatı? Əgər, deməli, cümlədə feildən qabaq, əsas feildən, yəni xəbərdən qabaq gələrsə, gəlin burada bir cümlə yazaq. Ya, не хочу есть или ждать. Gəlin daha bir asan cümlə quraq ilk dəfə için. Я не куплю суши. Давайте что-то полегче возьмем. Я не куплю, допустим, ну, шляпу. Я не куплю шляпу. Мен шляпа алмаячагам. Бурдаки не, yəni inkar ədatı, xəbərdən qabaq gəlir. Qabaq gəlirsə, bütün cümlə artıq inkar qəbul edir. Yox, əgər biz desək ki, допустим, я куплю не шляпу. То есть, мен шляпа алмаячагам, ама башка бир шей алачагам. Yəni, burada artıq cümlə tamamilə inkarda olmur. Yalnız bir sözə inkar aid olur. Aha, bunu da bilik. Deməli, bizdən heç kəs xəstəlikdən deməli, özünü straxovka etməyib, garantiya almayıb. Поэтому, buna görə də время от времени. Время от времени deməli, bu vaxt aşırı deməkdir. Yəni bu bir belə deyək də söz birləşməsidir. Hər hansı bir cümlədə bunun mənasını artıq bilirsinizsə, hər hansı bir cümlədə deməli, əgər uyğun mənadadırsa, bunu işlədə bilərsiniz. Время от времени, например, мой ребёнок болеет время от времени. Yəni mənim uşağım zaman-zaman xəstələnir, vaxt aşırı xəstələnir deyə bilərsiniz. Sonra всем людям приходится посещать аптеки. Deməli, deyir ki, buna görə də zaman-zaman və yaxud vaxt aşırı bütün insanlara, всем людям, bütün insanlar apteka baş çəkmək lazım gəlir. Burada iki məqama toxunmaq istəyirəm. Birincisi, rus dilində aptek sözü yoxdur. Rus dilində aptek sözünün başlanğıc forması apteka. Yəni, bu sözün başlanğıc forması A ilə bitir. Biz deyirik, məsələn, şimdi biz Azərbaycan dilində danışanda deyirik ki, aptekdə var və yaxud yaxınlığıda aptek var. Rus dilində aptek sözü yoxdur. Rus dilində aptek sözünün başlanğıc forması A ilə bitir. Aptek, A ilə bitən,
Qadın cinsində olan, yəni женский родда olan, первосклонение aid olan bir sözdür. Bunu niyə bilməlisiniz? Baxın, siz əgər bunu bilməsəz, bu sözü hallandırdıqda səhv hallandırmış olacaqsınız. Bizim YouTube kanalımızda, deməli, bizim videolarımız var, mənim videolarım var. Rus dilində isimlərin hallanması ilə bağlı bir neçə hissədən ibarət bir videodur. Əgər hallanmanı bilmək istəyirsinizsə, o videoları da izləyə bilərsiniz. Apteka sözü, apteka, a ilə bitdiyi üçün, первосклонение, женский родда olan bir sözdür. Niyə biz burada первосклонение olduğunu qeyd edirik? Çünki Rus dilində hər 3 dənə sklaniniya var. Hər 3 sklaniniya aid sözlər özlərinin fərqli hallanma tipi, yəni hərənin öz şəkilçisi var. Birinci sklaniniya aid olan sözlərin 6 halda da öz şəkilçisi var. Məsəl üçün, radisin, indi imenitini padej aidin məsələdir, başlanğıc formada. Radisini padej də deməli olacaq. Ничего, аптеки. Подхожу к чему? К аптеке. Вижу что? Аптек. Deyir ki, mən neyi görürəm? Аптек görürəm deyə bilməliyik biz. Вижу аптеку. Аптеку. Творительный падеж. Доволен чем? Аптекой. Говорю о чем? Об аптеку. Ki, deməli, bir şey də qeyd etmək istəyirəm. Padejlər videosuna baxsanız, orada da demişəm. Deməli, predlojna padej həmişə predloqla işlənir. Yəni, bu ismin halı həmişə predloq ilə, söz önü ilə işlənir. İki dənə əsas predloqu söz önü var. Ob və ya o. O, bu işlədirik. Əgər söz, isim, saitlə başlayırsa, onu işlədirik. Əgər samitlə başlayırsa, например, amami. Вот так. Bunu da silirik. Keçirik növbəti izahımıza. Bu hissəni başa düşdük ki, apteka A ilə yazılır. Aptek deyilən söz yoxdur üstündə. Apteka olacaq. Aha, keçinin növbəti izahımıza. Deməli, burada əsas başqa hansı məqamımız var? Приходится sözü. Приходится sözündə çox vacibli bir qayda var. Bura 3 dənə nida işarəsi qoyuram. Приходится. Görürsünüz, rus dilində tsya ilə bitən t məkki znak və yaxud tsya ilə bitən sözlərin axırı ça kimi oxunar. Rus dilində bilirsiniz də həmişə qalın olan ç hərfi var. Heç vaxt incəlmir və tsya, baxın, bu söz hərf birləşmələri, yəni sufikslar işləndikdə bir sözün axırında o ça tələffüzü verir. Приходится. Görürsünüz, tsya yox, ça. Bu, təbii ki, rus dilini öyrənmək istəyənlər üçün çox vacib məqamlardan biridir. Sonra, чтобы купить лекарство для себя и своих близких. Чтобы üçün deməkdir, məqsəd bildirir. Deyir ki, купить, almaq, лекарство, dərman, для себя, özüm üçün və öz yaxınlarım üçün. Близки, yaxın deməkdir. Близки sözündən biraz danışmaq istəyirəm. Rus dilində близки. Значит, близкий sözü həm yaxın mənası verir. Например, поблизости есть аптека. Yaxınlıqda, значит, аптек var. Близкая подруга, yaxın рəfiqəm. Biri də var мои близкие. Мои близкие, то есть mənim yaxınlarım, doğmalarım mənasında da işlənir. Yəni belə bir sözü başqa bir cümlədə gördükdə, например, близкая подруга или же близкий друг, bilin ki, hər iki mənada da işlənə bilər. Birində yaxın dost, birində isə yaxınım, doğma mənasında işlənir. Размышляя о том, какими в идеале, значит, должны быть такие учреждения, в первую очередь я вспоминаю об, значит, görürsünüz, baxın, burada об və очередь sözü o ilə başlayır, saitlə başlayır. Biz bunu об olaraq istifadə edirik. Например, burada deseydi o нас, iz yerinə o нас barəmizdə olsaydı, biz bura o hərfi qoyardıq, yəni o predloqu qoyardıq, значит, об qoymazdıq, çünki sözümüz samitlə başlayır. Который часто бывает там. Deməli,
Razmışlet ümumiyyətlə deməkdir, fikir yürütməkdir, düşünməkdir, fikrə getmək, neyse haqqında fikirləşmək, götür-qoy etmək barəsindədir. Atom, значит, o barədə. Atom, значит, tot, ta, to, te. Bunlar ukazatina misdeymeniyalardır. Yəni, işarə əvəzliklərdir. Bu, Morskoy roda aiddir, bu, jenski, bu, srednye, bu isə cəm haldadır. В первую очередь bizə lazım olan ifadələrdən biri. В первую очередь ilk olaraq bunu bu cümlədən alıb istənilən sizə, yəni mənaca uyğun olan cümləyə yerləşdirə bilərsiniz. İlk olaraq kimi tərcümə olunur. Я вспоминаю, вспоминаю. Görürsünüz burada 3 dənə samit yanaşı gəlir. Вы вспоминаю. Heç kim burada я вы вспоминаю demir. Вспоминаю. Yəni вы hərfi f kimi, вспоминаю, f kimi sadəcə eşidilir, yenə də tam dəqiq tələffüzü olmur. Я вспоминаю, görürsünüz, yəni rus dilində belə bir qayda var. Sözlərdə hərflərin çoxusu yeyilir, məsəl üçün, tələffüz onlarda tam sərrast, yəni hər hansı bir sözün tələffüzü tam sərrast olmur. Əgər, məsələn, siz YouTube-da açıb, hər hansı bir yəni milliyyətcə rus olan bir müəllimin videosuna baxırsınızsa, deyə bilərsiniz ki, ay müəllim, axı orada bütün sözləri tam olaraq aydın şəkildə ifadə edir. Mən də burada oxuyanda deyirəm ki, конечно же, людям не хочется проводить много времени в ожидании перед кассой, поскольку у каждого человека всегда найдутся другие более важные дела. Gördüyünüz kimi, mən də burada aramdan yavaş-yavaş oxuyuram, çünki video başa düşməyən və yaxud az yaşlı tələbələr üçün, izləyicilər üçün çəkilir. Amma danışıqda onlarda intonasiya yoxdur. İntonasiyanın olmamağı nə deməkdir? Yəni, sözləri onlar axıcı şəkildə bir nəfəsə elə bir ki, bir cümləni deyirlər və orada biz intonasiya hiss etmirik. Yəni, bizim dilimizdən çox fərqi, yəni ən belə fərqlənən tərəfi odur ki, bizdə intonasiya var. Məsələn, biz emosiyalarımızla və yaxud səs tonumuzla hər hansı sözün digər sözdən cümlədə ayrıldığını göstəririk. Amma ruslarda belə bir şey yoxdur. Ona görə ya vı spominayu demirik, ya spominayu. Sonra deyir ki, mən bu oçirid, deməli, sıra gözləməkdir. Mən bu barədə düşünürəm, yada salıram. Spominat, yada salmaqdır. Baxın, rus dilində belə sözlər var. Spomnit, spomnit, anidən yada salmaq. Zapomnit, yadda saxlamaq. Məsələn, şeyri yadda saxlamaq. Açarın yerini yadda saxlamaq. Pomnit, pomnit xatırlamaq. Məsələn, mən kimisə xatirəsini heç vaxt unutmayacağım. Onu həmişə xatırlayacağım. Bu olacaq pomnit sözü. Sonra, katoriye, hansı ki, часто бывает там. Hansı ki, tez-tez orada, hansılar ki, tez-tez orada olur. Aha, tam isə yer bildirir, tam orada. Конечно же, людям не хочется... Görürsünüz, burada ki, конечно же, bu, конечно же, vodna slovadır. Vodna slova nə deməkdir? Deməli, vodna slova sıçitaniyə də ola bilər. Burada j, deməli, çistitsadır, yəni ədatdır. Deməli, vodna sözlər cümlədə götürülə bilər. Yəni, belə bir məna kəsb eləmir. Cümlənin mənasını değişmir. Bu, cümləyə deyənin fikridir. Məsələn, siz danışırsınız, danışan öz emosiyasını cümlədə bir sözdə bildirir. Əlbəttə ki, bu belə deyil. Məsələn, конечно же, görürsünüz, zapito ilə yazılır və o cümlədən götürülə bilər. Yəni, bunu istənilən cümlədə də yenidə istifadə edə bilərsiniz. Людям не хочется. Gördünüz, mən necə bunu oxudum. Людям не хочется. Тсә birləşməsi mənə nə verdi? Тсә. Təbii ki, insanlar не хочется проводить много времени в ожидании перед кассой. Təbii ki, insanlar çox vaxtını kassa qabağında növbə gözləməklə keçirtmək istəmirlər. Проводить. Baxın, проводить много времени. Проводить sözünün bir neçə, iki mənası var. Deməli, проводить kimisə yola salmaq, bir də və проводить время, например, перед кассой, проводить время с друзьями, vaxt keçirtmək mənasında işlənir. Siz artıq bunu iki dənə iki mənasında bildiyinizə görə cümlədə artıq ondan sonra gələn isimdən
asıl olarak onun məna, hansı mənada işləndiyini müəyyən edəcəksiniz. Deməli, rus dilinin belə bir qaydası var. Sözlərin çoxusu çox mənalıdır. Mən sizə bunların mənasını dedikdə, siz deyə bilərsiniz ki, ay müəllimə, bəs mən hardan bilim ki, provodit sözü yola salmaq və yaxud vaxt keçirmək mənasında işlənir. Təbii ki, siz artıq onu cümlədə, kontekstə uyğun olaraq müəyyən edirsiniz. Ondan sonra gələn isim, yəni şustvitinə, əgər yola salmaq mənasında işlənibsə, deməli, bu orada bu məna kəsb edir. Много времени, çox vaxt, в ожидании перед кассой. Ожидание – gözləməkdir. Gözləmək. Bir də var, ожидание kimdənsə, neysə ummaq, gözləmək. Ты не оправдал мои ожидания. Yəni, səndən gözlədiklərimi doğrultmadın. Ты не оправдал мои ожидания. Sən mənim gözləntilərimi, yəni səndən gözlədiyimi doğrultmadın. Aha, поскольку у каждого человека всегда найдутся другие более важные дела. Deyilir ki, поскольку у каждого человека, yəni ki, başqa, hər insanın həmişə vacib işi, daha vacib işi çıxa bilər. Nəinki kasanqabanda saatlarla növbə gözləmək. Aha, найдутся sözü, найти sözündən gəlir. Найти deməli, tapmaq deməkdir. Другие, digərləri, более isə, məsəl üçün, ingilis dilində də bunun qarşılığı зән-dir. Deməli, daha deməkdir. Например, более важно, daha vacibdir. Более скучно, более скучный, daha, deməli, maraqsızdır. Və yaxud, более высокий, daha hündürdür. Bir də bunu ilə bağlı bir qayda demək istəyirəm. Более daha çox, менее daha az deməkdir. Bundan sonra sifətlər mütləq şəkildə başlanğıc formada işlənməlidir. Biri var, высокий. Görürsünüz, sifətin şəkilçisi var. Deməli, bu başlanğıc formada. Biri də var, высоко. Bu səhvdir, nitq səhvidir. Более высоко, daha hündür deyə bilməliyik. Более высокий demək lazımdır. Менее высокий düzdür, менее высоко olmaz. Deməli, более, менее sözlərinlə sifətin yalnız başlanğıc forması, yəni şəkilçili forması işlənir. Digər qısadılmış forması yox. Sonra keçirik növbəti cümləmizə. Поэтому в аптеке моей мечты очередь могла бы быть только электронной. Mənim xəyal, ona görə də mənim xəyalımdakı aptekin növbəsi yalnız elektron ola bilər. Aha, могла бы быть, ola bilərdi. Могла бы быть, əgər женский роддадırsa, sonra мог быть, əgər мужской роддадırsa, только yalnız deməkdir. Мечта sözü, arzu, istək, xəyal. Aha, düşünürəm ki, bugünlük sizə bu qədər kifayətdir. Digər, görürsünüz, burada hələ 3 hissəsi var. Bir bu hissə, bu ikinci hissəmizdir. Bir də bu hissə. Üçüncü hissəmizdir. Bu, deməli, mətni özünüz üçün значит, разбирать eləyirsiniz, təhlil eləyirsiniz. Burada əgər başa düşmədiyiniz bir sualınız olarsa və yaxud başa düşmədiyiniz bir məqam olarsa rəylərdə bildirə bilərsiniz. Gələn dərsdə digər hissələri izah etdikdə hansı məqamlara toxunmağımızı istəyirsinizsə, onları da aşağıdan qeyd edə bilərsiniz. Amma xatırladım ki, yəni nəzərinizə yetirim ki, deməli, digər videolarda, ikinci və üçüncü hissədə biz feildən danışacağıq. Əsasən bilirəm ki, tələbələrə ən çətin gələn, yəni ümumiyyətlə rus dilində danışmaq istəyən izləyicilərimizə ən çətin gələn hissə feillərdir. Feillərin şəxsə görə, zamana görə dəyişməkdir. Onlara da yüngül formada, yəni sizə asan gələcək formada toxunacağıq. Xatırlatmaq istəyirəm ki, əgər bizim rus dili dərslərimizə qoşulmaq istəyirsinizsə, 077-598-38-00 nömrəsi ilə əlaqə saxlayıb dərslərimizə qoşula bilərsiniz. Bir sualınız olduqda da rəylərdə bildirə bilərsiniz. Sağ olun, dəyərli izləyicilərimiz, gələn görüşədək.